Artıq payızı yola salaraq qış mövsümü yaxınlaşır. Ümumiyyətlə payız qış mövsümlərinin o təbiət ki dəyişilir, iqlim ki dəyişilir, istər-istəməz özünə məxsus bir təhlükələri yaranır. Məsəl üçün son günlərdə biz küləkli havanı müşahidə edirik və ya digər problemlər, istilik sistemi ilə bağlı müəyyən problemlər yarana bilər ki, bununla bağlı Fövqəldə Hallar Nazirliyi sakinlərə müraciət edib və biz də bugün Fövqəldə Hallar Nazirliyinin nümayəndəsinə dəm qazı təhlükəsi və hava ilə bağlı xəbərdarlıqla bağlı Vüsalə Zahirova Fövqəldə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşına dəvət etmişik və onunla söhbətimizi aparacağıq. Hoş gəlmisiniz, Vüsalə xanım, salamlayırıq. Aktual bir mövzudan başlayırıq. Hava birdən-birə dəyişdi. Əslində belə bir proqnozu bildirmişdi tamaşaçılara. Çünki iki gün əvvəl yaxşı hava idi, 20 dərəcəyə rahat var idi, indi isə 10 dərəcəyə qədər düşüb, bir qədər yağışlı, küləkli hava var. Bu hava şəraitində mütləq nələri nəzərə almalıyıq? Bir də ən vacib məsələlərdən biri dəm qazı təhlükəsi ilə bağlı. Nələrə xüsusi diqqət yetirilməlidir? Salam, sabahınız xeyir olsun. Tamaşaçılarımızın da sabahı xeyir olsun. Bəli, artıq soyuq mövsümlər özünü göstərməyə başlamışdır və Fövqəladə Hallar Nazirliyinin müvafiq orqanları da mütəmadə olaraq hidrometeoroloji orqanlarından əlaqədə, sıx əlaqədə fəaliyyət göstərir və onlardan daxil olan yaxın günlərlə bağlı proqnozlar uyğun olaraq əhaliyə müvafiq davranış qaydaları haqqında məlumatlar verirlər. Düz, yəni sizin də qeyd elədiyiniz kimi, artıq dünən axşamdan biz Bakı şəhərində, beləcə də rayonlarımızda havanın kəskin şəkildə dəyişdiyini müşahidə edirik. Bakıda güclü külək müşahidə olunur və bu cür kəskin dəyişmələr əlbəttə ki, əhalimizdən də daha diqqətli, daha belə deyək də, təhlükəsiz qaydalarına uyğun, onlar daha diqqətli şəkildə yanaşmalarını tələb edir. Belə küləkli və havada biz bilirik ki, küləkli hava bir qədər fiziki, belə deyək də, təhlükələr yaratmaq imkanına malikdir. Yəni, insanlar üstündən nəsə düşə bilər, yüngül konstruksiyalar ola bilsin ki, davam gətirə bilir. Davam gətirə bilir. Ağaclar əksəri baxırıq, biz görürük, budaqlar düşə bilər. Bəli, düşə bilər. Ona görə də insanlarımızdan diqqətli olmaları tələb olunur. Belə əşyaların, düşə bilən əşyaların altından, düşə bilən obyektlərin altından kənar durmalarını biz tövsiyə edirik. Eyni zamanda bir məsələni də nəzərə almaq lazımdır ki, küləkli hava şəraitində yanğınların söndürülməsi çox çətinləşir və biz bilirik ki, havaların soyunması ilə istilik sistemləri işə düşür, insanlar hansısa bir şəkildə qızınmağa çalışırlar, bunun üçün müəyyən vasitələrdən istifadə edilir, biz çox xahiş edirik və hamını da çağırırıq buna ki, onlar yanğın təhlükəsi qaydalarına ciddi əməl eləsinlər, qızdırıcı cihazlardan istifadə zamanı diqqətli olsunlar, məkanı tərk edən zaman mütləq qızdırıcı cihazlar şəbəkədən ayırsınlar. Dəm qazında əsas təhlükə nədir? Yəni, nəyə fikir vermək lazımdır? Bəli, dəm qazı ümumiyyətlə bu soyuq, yəni havaların soyuduqca soyuqlaşması ilə daha çox aktuallaşan və hamımızı çox narahat edən digər bir problemdir. Biz bilirik evlərimizin çoxsunda təbii qazdan istifadə olmağına istilə edilir, amma bu dəm qazı elə bir məsələdir ki, siz o dəm qazının hiss olmaz olması, onun iyisiz olması, onun ətrafda yayılan zaman heç bir əlamət göstərməməsi bu onun ölümcül təhlükəli bir məsələyə çevrilir. Yəni, dəm qazı, ona görə də biz hər dəfə əhaliyə müraciət edirik, hər dəfə mövsüm yaxınlaşında bildirik ki, mütləq qaz cihazlarınızın sazlığına fikir verin. Mütləq qaz sisteminə də mütləq. Yəni, bacaların sazlığına mütləq fikir vermək lazımdır. Yəni, ümumiyyətlə, standartlara uyğun olmayan sobalardan, cihazlardan istifadə etmək tövsiyə olunmur. Yəni, bəlkə də daha ciddi yanaşmaq lazımdır bu məsələlərə. Və yaxud mövsüm ərəfəsində qaz şəbəkənizi yoxlatdırın. Əgər gün hər hansı bir nasazlıq görürsünüzsə, heç vaxt buna laqeyd yanaşmayın, səhləkən yaranışmayın, daxil onu aradan qaldırmağa çalışın. Misal üçün, Müsələ xanım, dəfələrlə olub ki, sakinlər şikayət edirlər ki, bax, biz bacalarımızı təmizlətdirmək istəyirik, çünki dəm qazının yaranmasının əsas səbəblərindən biri də tutulmuş bacalardır. Amma bilmirik ki, kimə müraciət edək, kommunal xidmətə müraciət edək, yoxsa hansısa digər bir quruma Fövqəldə Hallar Nazirliyinin özünə mi müraciət edək? Siz nələri tövsiyə edərsiniz? Fövqəldə Hallar Nazirliyi ümumiyyətlə vaxtlı vaxtında xüsusən ildə 2 dəfə bacaların təmizlənməsini tövsiyə edir. Bununla məşğul olan şirkətlər var. Hansı ki, o şirkətlər Fövqəladə Hallar Nazirliyinin müvafiq orqanları tərəfindən bu işlə məşğul olur. Bəli, məşğul, yəni müvafiq icazələr alırlar. Və biz vətəndaşlarımızda da bu şirkətləri, yəni bu xidmətləri göstərən müəssisələri araşdırıb, daha yəni bu işlə məşğul olma icazəsi olan müəssisələrə müraciət etmələrini və vaxtı-vaxtında bu işi gördürmələrini xahiş edirik. Siz bayaq çox maraqlı bir məqama toxundunuz. Mən bilirəm
bilirəm ki, illər ərzində Fövqəladə Hallar Nazirliyi, yəni o müəyyən müvafiq tədqiqat işlərini aparılıb və söylədiniz ki, qeyri-standart, yəni standartlara uyğun olmayan qaz cihazlarından istifadə etməyin. Hələ də var mı bax bu cihazlara müraciət edənlər? Əsasən haralarda bax bunlarla rastlaşmaq olur, regionlarda da mı, yoxsa necə? Yəni, əlbəttə, belə cihazların ölkəyə gətirilməsi və onların istifadə olunmasına nəzarət edən qurumlar var. Amma hələ çox təəssüf ki, baş verən hadisələr də göstərir ki, hələ də belə cihazlardan istifadə edənlər var. Yəni, aparılan təbliğatlara, bütün deyilən məlumatlandırma xarakterli edilən çıxışlara baxmayaraq hələ də istifadə edirlər. Amma heç olmaz istifadə edirlərsə? Qaydaya uyğun etmək lazımdır. Mən bilmirəm, iki gün əvvəl bir tələbə dünyasını dəyişdirməsiyə gəlmişdir. Bu məsələlə, burada qaydalar müəyyən olunarkən, qanunlar qoyularkən, burada məqsəd heç də insanları məhdudlaşdırmaq deyil. Yəni, məqsəd burada insan təhlükəsizliyidir. İnsan bizim ümumiyyətlə əhalimizdə bu mədəniyyət formalaşmalı, təhlükəsizliyi mədəniyyətinin artıq daha aktual bir şəkildə əhali arasında öz aktuallığını artırmasını biz gözləyirik, yəni ümid edirik. Çünki belə məsələlər dırnaq arası baxmaq axırda hətta həyatımızın itirməsindən nəticələnə bilər. Haqlısınız. Bəzən biz bax görürük ki, misal üçün mənzillərdə yer dəyişmək edirlər, cihazın yerini dəyişirlər və ya turbanın, bacanın yerini dəyişirlər. Çox özür istəyirəm və bunu çox peşəkar olmayan insanlar eləyirlər. Yəni peşəkarlar bunu eləsə, onlar əlbəttə ki, müəyyən normalar gözləyəcəklər, müəyyən qaydalar çərçivəsində bu yer dəyişmələri, yenidən qurmaları. Sonra hələ də o kolonka sistemi qalıb, biz deyirik o hamamda. İstəyətmək üçün. Əlbəttə ki, onun da üçün bir tərəfdən çox təhlükəsi var. Kombi sistemində belə bir təhlükənin mövcudluğu var mı yoxsa? Bilirsiniz, indi biz burada ayrı-ayrı cihazların hansı dərəcələrdə təhlükəli və təhlükəsiz olmasını müzakirə edə bilərik. Bunlar daha geniş bir müzakirənin mövzusudur. Sadəcə, yəni, hansına daha təhlükəli? Hər bir cihazın özünə görə standartları var, hər bir cihazın özünün sazlıq dərəcələri var. Yəni, hansından istifadə edirlər, etsinlər. Yəni, biz, sizin dediyiniz kimi, kolonka sistemi qeyd elədiniz. Bəli, illərdir bunlar istifadə olunub. Yəni, indi də istifadə olunmamalıdır. Belə bir, yəni, bunu demək bir qədər reallığa sığmır. Sadəcə biz insanlardan xahiş edirik ki, sazlığına fikir versinlər, işləkliyinə fikir versinlər. Yəni, hər bir şey, yəni saz olan cihazdan istifadə etsinlər. Heç bir nasazlığa, heç bir, belə deyək, ətrafda hiss elədikləri qeyri-adi bir qoxumu deyək, bir nəsə əlamətlimi deyək, buna laqeyd, səhlənkar yanaşmasınlar. Bugün heç nə olmadısa, bu heç vaxt heç nə olmayacaq demək deyil. Yəni, o bir dəfə olur və o bir dəfə də elə bir peşmançılıqla, elə bir acı faciələ nəticələnir ki, artıq onun belə deyək də təhsil olunur. Müsəlxan, baxın, hamam otaqlarının və belə deyək də mətbəxin özünün məxsusi bir ölçüləri olmalıdır və müəyyən orada qaydalara riayət olunmalıdır ki, qaz cihaz standartlara ki, misal üçün o qaz cihazlara fəaliyyət göstərər ki, həyatımız üçün təhlükə yaramasın. Əsas standartlar nədən ibarətdir? Düz buyurursunuz, yəni qaz cihazlarını işləyən məkanlar üçün müəyyən standartlar, minimal standartlar müəyyən oldu. Məsələn, hər bir qaz cihazı bir otaqda işləməsi üçün həmin məkanın hündürlüyünün ən azı 2 metr 20 santimetr olması lazımdır. Yəni, bundan aşağı, yəni hündürlüyü bundan az olan məkanlarda qaz cihazlarının işlənməsi çox təhlükəlidir. Bundan əlavə, orada mütləq ventilasiya sistemi olmalıdır. Yəni, tutaq ki, hamam otaqlarında qaz cihazlarının istifadəsindən danışırıq. Hamam otaqlarının qapısının altında mütləq dəliklər olmalıdır. Orada ventilasiya sistemi daim işlək vəziyyətdə olmalıdır. Nəfəslikləri açıq saxlanmalıdır. Yəni, məqsəd içəridə qaz cihazının işlədiyi məkanda havanın dövriyyəsini təmin eləməkdir. Ki, ora qaz cihazı, yəni belə deyək, dəm qazı, yəni qazın yanması nəticəsindən ayrılmış qazlar, zərərli qazlar oradan çıxsınlar. Hətta onlar bizim sağlamlığımıza da ziyandır. Bəlkə ilk növbədə, yəni ilk baxışda belə bizə adi gəlir. Yəni biz onu hiss eləmirik onların göstərdiyi təsir. Amma onlar biz bilirik ki, həm də sağlamlığa ziyandır. Pəncərələri, nəfəsliyi açmaq lazımdır, havalandırmaq lazımdır. Və bir məqamda, bir ara, misal üçün, çox belə aktual idi bu mövzu. Cihazlarda tənzimləyici aparatlar olurdu ki, misal üçün, əgər qaz kəsilibsə, hər hansı bir səbəbdə və ya tutam ki, onun o verilmə sürəti artıbsa, o tənzimləyici imkan yaradırdı ki, yəni hər hansı bir təhlükəli şərait yaranmasın. Amma insanlar bəzən o aparatı, məhz o qazın təzyiqini artırmaq üçün həmin o tənzimləyicini ləğv edirdilər. Bununla bağlı bir marifləndirmə işləri aparsınız. Yəni, istənilən istehsalçılar, biz hesab edirik ki, öz məhsullarını istehsal edən zaman müəyyən təhlükəsiz qaydalar nəzərə alırlar və insanların təhlükəsizliyi üçün müəyyən orada tədbirlər görürlər, yəni önləyici tədbirlər görürlər. Biz ona görə əhaliyə müraciət edirik ki, heç bir şəkildə qaz cihazını nasazlaşdırmayın, standartlardan kənarlaşdırmayın. Yəni, o standartlıq
kağızını elde edin ve eğer o standartlara uygun bir cihazdırsa onu elde edin ve onu istifade edin ve artık elde ettikten sonra ona müdahale etmeyin ve eğer hatta bunu belediye təmir etmek orada müəyyən dəyişikliyə etmek lazımdırsa çok xahişli bunu peşekarlara tapşırın. Yani bunu belediyede kurslar üsullarla bunu hayata geçirmeyin. Çünkü çok bu təhlükəlidir. Tanış ustadı, tanış ustadı müraciət edirlər. Tanışdan gəl bunu düz qoş zəhmətdəyiz ama əslində elə ən böyük bəli təhlükələrdən biridir. Biz sizə təşəkkürümüzü bildiririk ve tabii ki insanlarımız bir daha marifləndirdilər, bir daha yeni məlumatlar aldılar özləri üçün ve düşünürəm ki bundan sonra o qaydalara mütləq riayət edəcəklər. Qonağımız Fövqəladə Hallar Nazirliyi İctimaiyyət Əlaqələr Şöbəsinin əməkdaşı Rüsalə Zahirova idi. Rüsalə xanım, çox sağ olun. Ümumiyyətlə, bu mövzu ilə bağlı nə dərəcədə daha çox, nə qədər çox biz reklam çarxlarını görə bilsək, təbliğat, təşviqat, marifləndirici, xarakterli böyle çarxları görsək, bu daha da ümumi işə öz töhfəsini verə bilər. Reklamdan söz düşmüşkən, indi isə digər mövzularda olan reklama keçirik. Bizimlə qalın.